Bir cizədir ki, insanın taleyi o cizə yazılır. İnsanın sərnəvişti, bir ilinin sərnəvişti, andının yazısı o cizədə təyin olur. Vəl xub, niyə bu cizə, Şəb-i Qədr cizəsi əzəmətlidir? Buna xatirdir ki, əzəmət Şəb-i Qədr. Bəhər hal, bu cizədə ayə nazil olubdur, surə nazil olubdur, Qur'an nazil olubdur. İnna ənzəlnahu fi leylətil qədr və ma ədrakə ma leylətul qədr. Leylətul qədr xeyrun min əlf şəhr. Tənəzzül ilə axər ki, biləxərə buyurub, bu cizə bərabər 1000 aylardır, bu cizənin qədri mənzilətdir. Min aid, min aid. Niyə min aid, nə babətindən? Aya tuğlanıdır, aya cizə uzundur, nə? Bəlkə əz mənzər əzəmət, ibadət, itaət, razı niyaz, bu cizənin ibadəti bərabəri minlər ayın ibadəti itaətidir. Niyə? Çün Qur'an biz istəyir insaniyyətlə və Allahla yaxınlada. Bu cizədə Allaha insan çox yaxınlaşır. Bu cizədə dişi biləxərə Qur'an nazil olubdur. Və bu cizədə dişi biləxərə umurat təqdir olunur, sərnəviş yazılınır. Bu cizədə ki, mələikələr gəlirlər yer aləminə, ruh da gəlir yer aləminə. Tənəzzəlul mələikət və ruh fihə biznə rabbihim min kulli əmr. Allahın əmri ilə, dəsturu ilə, fərmanı ilə mələikələr gəlirlər yer aləminə. Xub, mələikə gəldi yer aləminə, gəlir bəraye bu ki, səndən mənim sərnəvişdimi yaza, səndən mənim əhvalatımı yaza, səndən mənim halatımı yaza ki, hansı haldayıq? Bir handa günah halında olaq Xudanın içərdə, bir handa bir dənə fəqir məzlumun əlindən yapışmaqlıq halında olaq, bir yetim uşağı üçün əhli eləmaqlıq halında olaq, bir xanım qız ki, cəhaziyyəsini təhiyyə eləyə bilir, cəhaziyyə verək, bir nəfər ki, acdır buna çörək verək, bir nəfər ki, fəqirdir bunun əlindən yapışaq. Allah Taala'ya ibadət eləyək. Əlbəttə ibadət eləməklik elə fəqət Quran oxumaqlıq deyil. Bəli, Quran oxumaq yaxşıdır bu cizə. Bəli, dua oxumaq bu cizədə yaxşıdır. Razı niyaz yaxşıdır. Bəli, xub, biləxərə bir fəqirə köməkli eləməklik, bir şasıba köməkli eləməklik, bir məzlumun əlindən yapışmaqlıq, bir nəfər bir danışsı ki, şəhriyyəsi yoxdur, şəhriyyəsini tökə mahanəsini tökə, şəhriyyəsini tökməklik. Bir nəfər ki, bimaristanda yatıbdır, bunun həzinəyi dərmanı yoxdur, biləxərə bunu azad eləməklik, həzinəyi dərmanı verməklik. Budur ki, və bir dənə də vəqayi bu cizədən səlamət və əmniyyətdir. Bəli. Ki, hər hal mələikələr gəlirlər, sulh və səfanı və səlamı və əmniyyəti gətirirlər yer aləminə. İnşallah. Müsəlmanların və insanların pərvəndələri yığırlar, İmam-ı Zaman əleyhissəlamın məhzərinə təqdim edirlər. İmam-ı Zaman görsə bunun hər hal peyroğları, şiələri, müsəlmanları ibadət halındadır, itaət halındadır. Ayrılarının içində də sevinər. Görsə günah halındadırlar, təbiiyyətən onda İmam-ı Zaman da narahat olacaq. Bəli, çox təşəkkür.